final xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Münaqişə Ermənistandakı millətçilər tərəfindən maliyyələşdirilən Dağlıq Qarabağdakı separatçıların Azərbaycandan ayrılmaq üçün planına start verildikdən sonra başladı. Sovet İttifaqı vaxtında onlar bunu qanuni baxımından edə bilmirdilər. Ona görə də onlar Dağlıq Qarabağ ərazisində və Ermənistan ərazisində proqramlara başladılar. Bunu Prezident İlham Əliyev Fransanın Figaro qəzetinə müsahibəsində deyib. Dövlət başçısı qeyd edib ki, müharibə və toqquşmaların ilkin qurbanları Dağlıq Qarabağdakı azərbaycanlılar oldu. Dağlıq Qarabağ əsasən Şuşada eləcə də paytaxt Xankənddə yaşayan 40 min azərbaycanlı tamamilə etnik təmizləməyə məruz qaldı. Sonra Ermənistanda yaşayan 250 min azərbaycanlı onların çoxu qətlə yetirildi. Hamısı etnik təmizləməyə məruz qaldı, qovuldu. Həmin toqquşmalar hər yerdə İrəvanda, Ermənistan başqa şəhərlərində, Dağlıq Qarabağda baş verirdi. Ona görə də bu insanların barışa bilməməsi üçün bir növ səbəb olmamalıdır. Avropada Fransa və Almanya arasında neçə dəfə müharibə baş verib. 30 və ya 40 milyon adamın ölməsinə səbəb olmuş 2-ci dünya müharibəsi var idi. Lakin 20 ildən sonra Qərbi Almanya və Sovet İttifaqı arasında yaxşı münasibətlər quruldu və indi heç kim bunu xatırlamır. Sivil dünya bu belə də olmalıdır. Problem ondadır ki, Ermənistanda nifrət aşılanır. Onlar Türkiyə və Azərbaycana qarşı tarixi nifrət aşılayırlar. Ermənistanın sabiq prezidenti Köçəryan açıq şəkildə bəyan etdi ki, Azərbaycanlılar və ermənilər birlikdə yaşaya bilməzlər. Lakin baxın, onlar məsələn Gürcüstanda necə birlikdə yaşayırlar. Gürcüstanın bəzi kəndlərində azərbaycanlılar və ermənilər yanaşı yaşayırlar. Rusiyada da eyni şəkildə. Azərbaycanda minlərlə erməni yaşayır. Niyə bu Dağlıq Qarabağda mümkün deyil? Düşünürəm ki, müharibənin vurduğu yaraları siyasi müdürlüklü, siyasi iradə ilə sağaltmaq lazımdır. Münaqişənin bu aktiv qaynar fazası dayandıqdan sonra hər iki tərəfin bu yaraları sağaltmaq məqsədi ilə hər şey etmək üçün böyük dövbə verməsinə ehtiyacı var. Ermənistan Qarabağda Azərbaycan tərəfindən terrorçu qrupların döyüşməsi barədə iddialarını davam etdirir. Lakin faktlar bunun əksini göstərir. Yeni Sabah AS xəbər verir ki, Cəbhə bölgəsinin təkcə bir istiqamətində 500 nəfərdən artıq terrorçu Ermənistan silahlı qüvvələrinin sıralarında savaşır. Bu barədə məlumatı Türkiyə mediası yayıb. Məlumatda bildirilir ki, terrorçular əsasən PKK üzvləridir. Erməni hərbi əsirləri də faktı təsdiq edir. Bildirilir ki, Ermənistan döyüşlərdə terrorçu qruplarının maksimum istifadə edir. Onların əhəmiyyətli hissəsi PKK-ya bağlı terrorçular olsalar da, sıralarında yaxın şərq ölkələrdən gətirilən muzlu döyüşçülər də var. Bundan əlavə bölgələrdə erməni terrorlu təşkilatlarının üzvləri də var. Məlumata görə, terrorçu qruplar Qarabağa 27 sentyabrda başlayan yeni eskalasiyadan xeyli əvvəl yerləşdirilib. Məlumat üçün deyək ki, münaqişə alovlanmamışdan qabaq Ermənistanın Qarabağ qanunsuz məskunlaşdırma apardığı məlum olmuşdu. Bakı dərhal buna reaksiya verərək, Ermənistanın qanunsuz məskunlaşdırma siyasəti çərçivəsində bölgəyə terrorçuları yerləşdirilməsi barədə dünyaya xəbər etmişdi. Azərbaycanlı iş adamı Fərid Novruzi Hadrut qəsəbəsinin işğaldan azad edilməsində iştirak edən əsgərin arzusunu reallaşdırıb. Yeni Sabah AS xəbər verir ki, qəsəbə azad edildikdən sonra yaşayış məntəqəsinə daxil olan əsgərin o Mercedes-i aparaq, iki qaplı xəyalım olub mənim deməsindən sonra biznesmen ona həmin maşından alıb. Hadrut uğrunda döyüşən əsgər qardaşımın xəyal etdiyi iki qaplı Mercedes markalı maşını Allahın lütfü ilə aldım. Əslində sizin köməyinizlə bu məlumatı ona çatdırılmasını xahiş etmək istərdim. Lakin yəqin ki, qardaş döyüş bölgəsindədir və fikrini yayındırmayaq. Allah onun qoluna qüvvət versin, sağ-salamat evinə, ailəsinə qaytarsın, bizə də bu hədiyəni ona bilavəstə verməyi nəsib etsin. Maşının nömrəsi də özəldir. Zəfər yolunda nə olur 28-də Xocafəndin avtomobil seriyasıdır. Sözlərini sosial şəbəsi hesabında yazan Fərid Novruzi avtomobil şəklini izləyicilərlə bölüşüb. Ermənistan silahlı qüvvələri dinc sakinləri hədəf almaqda davam edirlər. Redaktor az xəbər verir ki, erməni silahlıları simis tipli raketlə Goranboya atışa tutub. Raket evin həyətinə düşsə də, xoşbətlikdən partlamayıb. Hadisədən dərhal sonra Anamanın əməkdaşları hadisə yerinə gələrək lazımi tədbirlər görüblər. Təhsil Naziri Emin Əmrullayev Ermənistanın müharibə cinayəti nəticəsində daha iki şagirdin vəfat etdiyini açıqlayıb. Redaktor Azın məlumatına görə,
Nazir bildirib ki, bugün daha iki şagirdimiz düşmən təcavüzünün qurbanı oldu. İsmailzadə Orxan Rəhbəroğlu və Maykov Artur Vladimiroğlu. Tərtər rayonu Xoruzlu kəndi tam orta məktəbinin 10-cu sinif şagirdi Orxan Oktyabrın 24-ü səhər saatlarında Ermənistan silahlı qüvvələri tərəfindən Tərtər rayonunun Kəbirli kəndinə raket atılması nəticəsində həlak olub. Digər şagirdimiz Artur Oktyabrın 17-sində düşmən tərəfindən Gəncə şəhərinə raket atılması nəticəsində xəsarət almışdı. Bugün səhər saatlarında müalicə olunduğu xəstəxanada vəfat edib. Artur Gəncə şəhərinin 29 nömrəli tam orta məktəbinin 7-ci sinif şagirdi idi. Allahdan şagirdlərimizə rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı verirəm. Azərbaycan ordusunun sentyabrın 27-sində Qarabağda başladığı uğurlu əksəmlə əməliyyatı nəticəsində oktyabrın 23-ünədək 3 şəhər, 3 qəsəbə və 148 kənd işğaldan azad edilib. İndiyədək Cəbrayıl şəhəri və rayonunun 55 kəndi, Füzuli şəhəri və rayonunun 30 kəndi, Zəngilan şəhəri, rayonun Minicavan, Ağbənd qəsəbələri və 34 kəndi Xocavənd rayonunun Hadrut qəsəbəsi və 20 kəndi, Tərtər rayonunun 3, həmçinin Ağdara rayonunun və Mirovdağ istiqamətində strateji yüksəkliklər azad olunub. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Azərbaycanın Xarici İşlər Naziri Ceyhan Bayramov Vaşinqtonda ABŞ-ın dövlət katibi Mike Pompeo ilə görüşü barədə məlumat verib. Baku WS xəbər verir ki, o bu barədə Twitter hesabında məlumat paylaşıb. ABŞ dövlət katibi ilə görüşdüm, ona Azərbaycan şəhərlərinin və mülki insanları atəşə tutmaq, muzluların və terrorçuların yerləşdirilməsi və s. daxil olmaqla Ermənistanın dağıdıcı siyasəti barədə məlumat verdim. İki tərəfli münasibətlər barədə də fikir mübadiləsi apardı. Hazırda Azərbaycanda fəlakətlərin arxasında Fransa var. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan söyləyib. Minsk qrupunda varsanız, bugünə dək nə edə bilmişsiniz? Azərbaycanın ərazilərini işğaldan azad edə bilmişsinizmi? Sadəcə ermənilərə silah göndərirsiniz və ermənilərə göndərdiyiniz silahla sülh yaradacağınızı düşünürsünüz. Edə bilmişsinizmi? Çünki dürüst deyilsiniz, o deyə qeyd edib. Oktyabrın 24-ü gündüz saatlarında Cəfənin Qubadlı istiqamətində Ermənistan hərbi qüvvələrinə məxsus döyüş təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv edilib. Bu barədə Baku WS Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib.